Her birinin Abuyeva sevgilisinin doğum gününde mahnı ifa edip. Publika az haber verir ki, dünen kino ulduzunun sevgilisinin doğum günü münasebeti ile ziyafet teşkil olunup. Mecliste aktrisa sevgilisinin şerefine müğenni Elnare Halilova'nın Mehabbet Payı nağmesini ifa edip. Daha sonra ise ulduz sevgilisi üçün meclise rakkase davet edip. Söz gedən görüntüləri Pervin Abiyeva'nın yakın rəfiqəsi Instagram'da paylaşıb. Qeyd edək ki, bu yaxınlarda şəxsi həyatı haqqında müsahibə verən aktrisa sevgilisinin heç bir vəzifəli şəxsin oğlu olmadığını söyləyib.